Həzm sisteminin çox ciddi problemləri. Mövzuya Nərgiz Tibb Mərkəzinin rəhbəri, tibb elmləri doktoru, fitoterapevt Məlahət Qəhrəmanova aydınlıq gətirəcək. Qaraciyərin ödül funksiyası pozulduqda həzm sistemi orqanlarında narahatçılıqlar yaranır ki, bunlardan ilkin əlamətlər olaraq qəbizlik, köpün olması, ürək bulanma, mədə bağırsaq sancıları ağrılarının olması, həddindən artıq insanlarda aqressiyanın olması, baş ağrılarının olması, təzyiqin yüksəlməsi bu kimi əlamətlər olduqda təbii ki, mədə bağırsaq həzm sistemi orqanlarının narahatçılığından xəbər verir. Bu haqda ətraflı məlumat almaq üçün Yaşamaq Gözəldir-i izləməyi unutmayın. Professionallarla sağlamlığa qovuşun. Hər vaxtınız xeyir olsun. Ayervin nefrində yaşama gözəldir. Efirinə başladı. Bugün də anonslarımızı izlədiniz. Artıq mövzumuzu bilirsiniz. Suallar olan izləyicilərimizi daima eşitməyə hazırıq. Bizim daim izləyicilərimiz bilir ki, efirə qoşularaq öz suallarını və problemlərini ünvanlaya bilərlər. Ekranda doktorumuzla əlaqə saxlamaq üçün əlaqə nömrələrini də sizin üçün qeyd eləyəcəyik. Öncə dosya, sonra müzakirəmizə başlayırıq. Tibb elmləri doktoru, Nərgiz klinikasının direktoru, Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədri Məlahət Qəhrəmanova, Bitkilərin Sirli Dünyası kitabının müəllifidir, bir neçə patentə sahibdir. Hepatit B, qaraciyər müdafiə edici, öd qovucu, iltihab əleyhinə dünya patenti 159 ölkə tərəfindən tanınır. Bir çox beynəlxalq forumlar, seminar və simpoziumlarda iştirak edib. 23-dən çox məqaləsi dərc olunub. Türkiyədə Beynəlxalq Altın Göl mükafatına, Koreya Respublikası Əqli Mülkiyyət İdarəsi və Koreya Qadın İxtiraçıları Birliyi tərəfindən qızıl, gümüş, bürünc medallara, Koreya İxtiraçı Qadınlar Beynəlxalq Akademiyasının xüsusi mükafatına layiq görülüb. Azərbaycan Respublikası Patent və Əmtəə Nişanları Mərkəzi tərəfindən ixtiraçılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi, Makedoniyanın Əqli Mülkiyyət İdarəsi, o cümlədən Gürcüstanın Qızıl Runa sərgisinin patent təşkilatı tərəfindən diplomlarla təltif edilib. Saç kökünün bərkidilməsi vasitəsinə görə Vietnam Patent Təşkilatı tərəfindən diploma və xüsusi mükafata layiq görülüb. Avropa Tibb Assosiasiyasının fəxri üzvüdür. Həmin assosiasiyanın fəxri üzvü diplomu və tibbdə rəşadətli xidmətə görə fəxri medalı, İngiltərədə Oxford Birliyinin fəxri professoru diplomu və qızıl medalı, 6 mart 2023-cü ildə isə Prezident İlham Əliyev tərəfindən tərəqqi medalı ilə təltif olunub. Bu il İstanbul şəhərində keçirilən Texnofestdə patentlərinə görə 3 medal qazanıb. Xoş gəldiniz. Çox hər vaxtınız xeyir olsun. Bugün həmişə əslə dövrümüz üçün də, zəmanəmiz üçün də aktual olan qaraciyər xəstəliyindən danışacağıq. Yəni, qaraciyər kisəsi, bəli, həzm sistemi orqanlar. Ən çox yayda aktual olan bir məsələ. Yəni, həm də doktor, o qədər böyük bir şöbədir ki, yəni ağızdan başlayaraq o həzm sisteminin sağlamlığında çox ciddi problemlər olur. Adi stomatit belə ciddi öz nəticəsini verə bilir. Bir çürük diş belə bəs eləyir. Bəli. Hətta mədə varsa xəstəliklərindən ağızda yaraların olması, dilin üstünün ərpli olması, tez-tez belə insanlarda ağız qıraqlarının quruması. Bunlar bəzi vitamin çatışmamazlıqlarından da olur, amma həzm sistemi orqanı, mədə bağırsaq sistemi çox mürəkkəbdir. Mən bugün daha çox danışmaq istərdim. Düzdür, qaraciyərin ödün funksiyasını danışacaq. Onunla yanaşı mədə bağırsaq həzm sistemi mütləq qəbizliyə çox ciddi toxunmaqla. Gəlin, belə bir deyim var da ki, 12 barmaq bağırsaqdır, mədə bağırsaq xoralarıdır. Bunlar uzun müddət müalicədən kənar qaldıqda çox böyük problemlərə səbəb olur. Düzdür, hətta xərçəngə qədər gətirib çıxarır. Amma biz ilk öncə, qısa-qısa da olsa, hər orqanizmin öz funksiyası haqqında qısa məlumat vermək istərdim ki, həzm sistemində iştirak edən öd turşusu çox önəmlidir. Qaraciyərin fəaliyyəti çox önəmlidir. Əgər bizim qaraciyər ödümüzdə problemlər yaranırsa, təbii ki, həzm sistemində, mədə-bağırsaq sistemində bu problemlərin yaranması
mümkündür və yaranır. Bəli. Ümumiyyətlə, biz qaraciyər öt xəstəlikləri dedikdə, həzm sistemi orqanları dedikdə, ilk öncə insanlar mədə-bağırsaqda həzmin yaxşı olmaması, köpün, qəyirmənin, ürək bulanmanın, qəbizliyin daha çox olmasından şikayət edirlər. Gələn xəstələrin əksəriyyəti şikayəti köp və qaz, həmçinin də qəbizlikdəndir. Amma onlar heç vaxt qaraciyəri ödü nəzərə almırlar. Bəli. Sırf mədə-bağırsaq müalicəsi və mədə-bağırsağı nəzərə alırlar. Hətta çox vaxt endoskopik müayinə zamanı mədə-bağırsaqda heç bir problem tapılmır. Tam görürsən ki, mədə də sağlamdır, qida borusu da, bağırsaqlarda da heç bir problem yoxdur. Amma insanlar qəbizlikdən əziyyət çəkib, o köpü, o qəyirməni görəndə ilk öncə onların mədə-bağırsaq yadına düşür. Yəni. Amma burada qaraciyərin ödün çox böyük rolu var. Təbii ki, qaraciyər bizim bilirik ki, laborator funksiyası daşıyır. Bəli. Hamımıza məlumdur ki, bunu dəfələrlə həkimlərimiz də deyir, verilişlərdə də tez-tez biz deyirik ki, ən önəmli olan qaraciyər bizim orqanizmə düşən zərərli maddələrin zərərsizləşməsində böyük rolu var və Əlbəttə. Orqanizmin filtr laborator rolunu oynayır. Vitamin depomuzun normal olması məhz o qovulan o zərərli maddələrdən də çox şey asılıdır. Ümumiyyətlə, qaraciyərin funksiyası bilirik ki, 500-dən artıq həmişə deyirdi, amma son statistik məlumatlarda mən hətta 1300 belə rast gəldim ki, 1300-dən çox qaraciyərin funksiyası var ki, bu da orqanizmin, deyərdim ki, başta 80%-ını təşkil edir. Demək olar ki, aidiyyatı olmadığı orqan yoxdur. Bəli. Ona görə, təbii ki, vitaminlərin, karbohidratların, yağların, hormonların, hər bir şeydə qaraciyərin, dərimizin, gözlərimizin, böyrəyimizin, yəni bütün bəli. Orqanların sağlamlığı qaraciyərdən asılıdır. Bilirsiniz, bu aylarda insanlar daha çox qarışıq qidadan istifadə olunur və hamımız daha çox istirahətləri sevirik. Mütləq qaraciyərin funksiyası nəzərə alınıb və bu aylarda daha çox qaraciyər detoks etmək daha məsləhətlidir. Çünki əslində bu deyimi o qədər sevmirəm ki, bu ay, gələn ay. Xəstəlik insan nə vaxt özünü narahat hiss etdi? Hər hansı bir xəstəlik aşkarlandısa, həmin zaman müalicəsi olunmalıdır. Bəli. Gözləmək olmaz ki, yaz gəlsin, payız gəlsin, qış gəlsin. Bu doğru fikir deyil. Xəstəlik olan zaman, bəzən xəstələr gəlir, deyir, mənə deyirlər ki, qurd xəstəliyini müalicə eləməyin. Yayda lazım deyil, qış deyil. Bu nə deyimdir? Bu məntiqlə fikirləşəndə, əgər uşaq narahatdırsa, uşaqda allergik həssaslıq var, ya qaraciyərində problem var, ödündə problem varsa, hər hansı bir parazit üzündən allergik həssaslığı varsa gözləmək olmaz yəni, ki, həmən bakmıraq. Müdaxilə olunmalıdır və müalicə almalıdır. Ümumiyyətlə, bir də onu qeyd etmək istərdim ki, orqanizmdə olan qaraciyərin funksiyasını qısada olsa dedik, amma əsas mən bugün ödün funksiyasına toxunmaq istəyirəm. Ödün funksiyası orqanizm üçün çox önəmlidir. Həmçinin də qaraciyərin məhsulu olaraq o zərərsizləşdirilmiş öd möhtəviyyatı qaraciyərdən ötürülür. Bəli. Qaraciyərə gələn zaman qızılı, sarı rəngdə olur. Öddə qalıb qatlaşdıqca tüt zeytun rəngini alır və get-gedə qatlaşmış öd orqanizmdə müəyyən fəsadlar yarada bilir. İnsan səhər-səhər durur, ac qarına, məsələn, duran kimi baş ağrısı olur, özünü halsız hiss eləyir. Bəzən görürsən, belə xəstələri olur ki, gecə tutma şəkilli qaşınmalar olur, əsəb gərginliyi olur. Elə xəstələr var ki, səhər-səhər durur, öymə, qusma halları da hətta ola bilir. Belə xəstələrdə ödün funksiyası mütləq nəzərə alınmalıdır. Bu bir çox səbəbdən də ola bilir. Təbii ki, uzun müddət qəbizliyi olan insanlarda da bu əlamətlər olur. Paraziti olan insanlarda da bunlar ola bilər. Amma əsasən biz, məsələn, ödün funksiyasını nəzərə alsaq, həzimdə iştirak edən öd turşusu normal ifraz olunmursa, təbii ki, bağırsaqlara getmirsə, öd kisəsində, kisədə qalan öd get-getə qatlaşır, kalsinatlar əmələ gəlir, kalsinatlar da birləşərək daşa çevrilir. Bugün ən çox, məsələn, dünya statistikasında bu xəstəliklə, xronik xolesistitlə yoluxan əsasən qadınlardır. Oturaq həyat tərzi, qida rasionu, bunların hamısı çox önəmlidir. İstənilən hər bir qadın bilir ki, məsələn, mədə, bağırsaq, öd, qaraciyər normal olarsa, onun dərisi də gözəl olur, saçları da gözəl olur. Həzm sistemi bizim orqanizmamızın bütün
şöbələrinə yayıldığı kimi bilirəm ki, qadınların yaralı yeridir. Yəni. Ona görə dərini vurğulayıram. Dəri problemi həqiqətən də bu saat, məsələn, bugünkü zamanədə çox aktualdır. Və insanlar daha çox şəffaf dəri, daha gözəl kosmetik vasitələrə, bu saat hər şeydən çox kosmetik vasitələrə önəm verirlər. Sözün əsl mənasında insanlar filtrsiz gəzmək istəyir, rahat olmaq istəyir. Deyil, amma daxili orqanlarda gedən patologiyalar dərinin özündə çox böyük rolu var. Bəli. Mən həmişə bunu vurğulayıram və çox sevirəm ki, bütün qadınlarımız baxımlı olsunlar. Bəli. İlk öncə daxili orqanları nəzərə almalıdırlar. Yəni. Siz ev şəraitində də bunu özünüz üçün tənzimləyə bilərsiniz. Qida rasionunuzda da, həyat tərzinizdə də əsas sağlamlığa diqqət yetirmək, sonra kosmetolojiya. Kosmetoloji çox önəmlidir hər bir qadın üçün. Şeydir, bu, özə bugünkü zamanədə ən çox prosedurların, kosmetologiya önəm verilən, deyərdim ki, periyoddur. İllər keçdikcə bu da öz yerini alacaq. Yəni. İnsanlar bilməlidir ki, əgər qaraciyərin ödün funksiyası pozulursa, siz uşaqlıqda sarılıq keçirmişsinizsə, xroniki qəbizliyiniz varsa, sizin dərinizdə olan o ləkələr, get-gedə o sarı kəhvəyi ləkələr olur da. Aha. O ləkələr ən çox nədən yaranır? Qaraciyərin ödün funksiyası pozulduqca. Yaşlı nəsil arasında buna daha çox rast gəlinir və ondan müraciətlər də olunur. İlk öncə qaraciyərin ödün funksiyası nəzərə alınmalıdır ki, şəffaf gözəl dəri və orqanizmin sağlamlığı, bütün şöbələrin sağlamlığı üçün qan devranından tutmuş, qəbizlikdən tutmuş, qazdan, köpdə, bunların hamısı. O günləri bir yaxşı bir şeyə rast gəldim. Belə bir hekayə var idi. Deyir ki, bütün orqanlar deyir ki, mənəm şah. Bəli. Hamısı deyir ki, mənəm şah. Bütün ürək deyir, mən əsas olmalıyam. Ciyər deyir, mən əsas olmam. Hamısı bir-bir deyir ki, məndən yoxdur. Bağırsaq, axırda dillənir ki, ən böyük problem qəbizlik mənəm. Yəni. Mən bütün orqanları zədələyə bilirəm. Yəni. Ona görə hamının şahı mənəm. Həqiqətən. Həqiqətən də bu belədir. Yəni, bütün zəhərli maddələr qana sorulur məhz kal vasitəsilə. Əgər normal qəbizlik müalicə olunmursa, işlədicilərlə siz onu müalicə edirsinizsə, o nəticəni ala bilmirsiniz. Doktor, əslində o işlədicilərin çox zərərli tərəfini demək mütləqdir. Çünki o daima çaylardan istifadə edən insanlar bilmir ki, bağırsağın sürüşkənliyini çoxaldırlar onlar. Bəli, və sonra onu heç nəyə bərpa etmək pozur. Olmur. Bəli, geri qaytarmaq da çox artırır, çətindir. Lazım olan minerallar, vitaminlər orqanizmə sorulmur. Bəli. Və burada yanlış olaraq aparılan müalicə də oradan başlayır. Bəli. Əgər bir insanda öd kisəsinin funksiyası pozulursa, mütləq qəbizliyə meyillilik yaranacaq, ya ishala meyillilik. Yəni. İnfeksiyalar var, bakteriyalar var, yay aylarında diariyada enteritlər çoxalır. Bu insanlarda çox rast gəlinir. Burada əsas 4 amil var ki, birinci orada qida rasionudur. Medikamentoz müalicələrdir. Həddindən artıq medikamentoz müalicə istifadə edən insanlar, gün ərzində təzyiq dərmanı içir, ürək dərmanı içir. Bu insanlar tez-tez qaraciyəri təmizləməlidir, öd yollarını, öd axarını təmizləməlidir ki, istədikləri demək olar ki, nəticəni ala bilsin ki, qaraciyəri təmiz saxlasın. Dünya statistikasında, bugün Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də deyilir ki, qaraciyər üçün dərmanlar yetərli deyil. İnsanlar özü bunu anlamalı və düşünüb, öz qaraciyərini, öz mədə bağırsağını qorumalıdır. Getdikcə, baxın, tibb elimi çox inkişaf eləyib. Dərmanlar da çoxdur, deyilənlər də çoxdur, yaza elmi işlər də get-gedə artır. Amma insan özü öz həkimi olur demək nə deməkdir? Əgər bugün siz orqanizmanıza, o demək deyil ki, sən həkim olaraq özünü müalicə eləyəcəksən. Bu müalicə deyil. Həkim o deməkdir ki, birinci profilaktik müalicəyə üstünlük versin. Bəli. Əgər sən özünə həkim olmaq istəyirsənsə, birinci profilaktik, çalış xəstələnmə. Bəli. Ödünü, qaraciyərini, mədə bağırsağını, orqanizmini gözündən belə özün qorumağa çalış. Biz otururuq, gözləyirəm, bütün günü telefonun qarşısında, kompüterin qarşısında. Bu da bir problemdir. Yəni. Yəni, bunu da fasilə ilə, bunu da qarşısını almaq, zirenyanı yaxşılaşdıracaq, görməni
yaxşılaşdıran qidalara daha çox üstünlük verməli. Yəni tək qaraciyər ötdən danışmır. Doktor, dağ çələyi ilə bağlı bu məsələni adam görmənin üstünə gəldiniz. Mən bunu çox sıx-sıx eşidirəm ki, dağ çələyinin yarpaqları və özü görmək üçün ən şəfalı bitkilərdəndir. Razısınız mı bununla? Baxın, ən şəfalı bitkilərdən görmək üçün çernikadır. Aha. Çernika qaragilə meyvəsidir. Qaragilə meyvəsi. Bəli. Bu görmək üçün bütün çox dərmanların tərkibində də var. Bəli. Amma o tərkibinə baxaraq dağ çiyələyinin də tərkibi zəngin olduğu üçün, əgər həqiqi dağ çiyələyi meşə dağ çiyələyidirsə, bu çox dəyərlidir və həqiqətən də çox effektlidir. Amma ən ginkgo biloba-dır, məsələn, ən çox lazım olan orqanizm elə dəri üçün də, məsələn, kollagen deyirik bula. Təbii ki, hər yediyimiz qidadan biz nəsə ala bilirik. Amma insanlar fikirləşməlidir ki, bayaq dediyim söhbətə qayıdıb, qaraciyər, göz, mədə, bağırsa, bunu qorumaq üçün sizin qida rasionu, içdiyiniz dərmanlar, yediyiniz qidalara nəzarət və profilaktika. Profilaktika odur ki, xəstələnməyin qarşısını almaq, xəstələnməmək. Yəni, xəstələnib həkim axtarınca, həkim ol özü, birinci növbədə özünü qoru və xəstələnmə. Bu, ona görə mən bunu deyirəm ki, mədə, bağırsaq, həzm sistemində, bugün helikobakterini çox danışılır. Xarici ölkələrdə buna bugün daha çox diqqət ayrılır. Amma bizim ölkəmizdə buna çox dırnaq arası baxılır. Helikobakterini hər dəfə biz deyirik. Bu, təbii ki, bizdə zondla deyil. Dediyim kimi, bizdə onun nəfəs testi vasitəsilə də onu rahatlıqla hər kəs yoxlaya bilər. Və istənilən zaman onun müalicəsini rahatlıqla aparmaq mümkündür. Və bundan başqa parazitlər. Parazitlərdir, infeksiyalardır, bakteriyalardır. Bunlar yay aylarında daha aktiv olur. Və bunların müalicəsini vaxtında düzgün aparsanız, Allahın köməklə tez bir zamanda da daha rahat olar və daha yaxşı olarsınız. Əgər ödün funksiyasını biz nəzərə alsaq, həzimdə birbaşa iştirak edən öd turşusu mütləq qəbizlikdə çox böyük rolu var. Əgər siz bugün işlədicilərdən istifadə edirsiniz, bağırsaqlarınızda olan o qəbizliyi nə ilə aradan qaldırmağa çalışırsınız, ilk öncə mütləq ödün funksiyası nəzərə almalıdır. Tənbəl bağırsaq ola bilər, peristaltikası zəif olan insanlar ola bilər. Elə insanlar var ki, onlarda xroniki ucu hal alıb. Amma bizim bu xəstələrimizdə qəbizliyin aradan qalxması çox-çox effektiv aparılır, deyərdim. Çünki mən ilk öncə istər parazitləri, istər öd yollarının təmizlənməsi, ödün fəaliyyətini bərpa etməklə bağırsaqların peristaltikasını normal vəziyyətə gətirə bilirik. Əgər işlədicilərdən uzun müddət istifadə edən insanlar var, bəzən elə fikirləşirlər ki, qəbizlik adi bir şeydir. Amma bir şey düşünün ki, qəbizlik qədər insana zərər verən, xəstəlik yaradan ikinci bir şey olmaz. Ən çox insanlara zərər verən bağırsaqların normal fəaliyyətinin olmaması. İstər ishala meyillilik, istər qəbizliyə meyillilik. Bağırsaqlardan sorulan bütün toksik maddələr beyni pozur, beynə yorğunluq gətirir, yuxunu pozur. Bəzən insanlar onun fərqinə varmır ki, onun bu halı qəbizlikdəndir. Bunun o halı, məsələn, ishaldandır. Halsız olur, yorğun olur, həddindən artıq əsəbi qıcıq olur. Baxın, qəbizliyi olan insanların əksəriyyətində diafragma sıxılır, çünki qazlar lazımı qədər orqanizmlə xaric olmur. Qaz köp olan zaman nə olur? Diafragma sıxılan zaman ürək döyüntüləri artır, taxikardiya əmələ gəlir. İnsanlar çox vaxt kardioloqa getmək məcburiyyətində qalır. Onlar fikirləşmir ki, bunda məhz qəbizliyin, həmin o köpün, qazın nəticəsində bunun ürəyi bu qədər narahatdır. Elə insanlar var, gecə təzikləri qalxır. Məsələn, ən çox insanlarda təzik səhərə yaxın gecə qalxır. Bunlar təzik dərmanı qəbul edirlər, amma mədə bağırsağı bəzən nəzərə almırlar. Mədə bağırsaqda köp qaz yaranarsa, təzikin artması da müşahidə olunur. Və bunların hamısını xırdalığınla mən deməkdə məqsədim odur ki, mütləq öd, qaraciyər, mədə bağırsaq müalicə olunan zaman, qəbizlik müalicə olunan zaman, çünki gələn xəstələrin, mən praktik həkim olaraq danışmaq istəyirəm ki, gələn xəstələrin əksəriyyətində şikayət, qəbizlik, köp, qəyirmə, ürək bulanma 10 günlə, məsələn, xəstələr var ki bizdə, 10 günlə
15 gündən böyük bayra getmir. Əgər bu getmirsə, baxın görün burada nə qədər zərərli maddələr qana sorulur və yəni, təkrar qalır. Orqanizmdə qaraciyər onu filtr eləyə bilmir. Bəli. O qədər yüklənir. Ona görə defekasiya aktı insanlarda normal olur. Doktor, bəzən görürsünüz, uşaqlarda anadan gəlmə olur bu qəbizlik halları. Bu nəyə bağlı? Bəzən deyirlər ki, başqa ölkələrdə buna o qədər, mən dünya statistikasına çox baxıram, o qədər önəm verilmir və deyilmir. Bizdə bu dolisigma, uzun bağırsaq sindromu çoxlarına qoyulur. Amma bəzən onlarda, məsələn, bunun iki yolu var. Biraz ya kökəlir, ya biraz bu xəstələrdə böyüdükcə keçə bilir, ya da əməliyyat. Amma əməliyyatdan qabaq bunun normal araşdırılması lazımdır. Və ola bilər uzun bağırsaqlar olsun. Var, bu da ola bilər. Amma çox ölkələr bunu o qədər ciddiyyətə almır. Biz, məsələn, gələn xarici ölkələrdə bugün ölkəmizdə tibb sahəsi çox genişdir və çox da gözəl inkişaf eləyir. Və bugünləri bizim sığorta sistemi də var. İnsanlar daha çox üst tuturlar sığorta sistemində, yəni lazım olan yararlana bilirlər müayinələrdə. Amma onu da nəzərə almaq lazımdır ki, hər bir kəs müalicəni aparan zaman lazımı dərəcədə və düzgün müalicəni aparmalıdır. Yarımçıq qoyur, o həkimə gedir, yarımçıq qoyur, bu həkimə gedir. Burada hamısı tez nəticə almaq istəyir. Tez nəticə almaq üçün zamanında xəstəliyinizin müalicəsini aparın. Doktor, deməli deyirsiniz ki, uzun bağırsaq sindromunda kəsmək çarə yolu deyil. Çünki mən məsələn 3-4 dəfə buna görə əməliyyat keçib hələ də yaxşı nəticə almayan insan tanıyıram. Bəli, ona görə ki, burada yenə deyirəm. Öd yolları, öd axarı, həzm sistemini diqqətli araşdırmaq və düzgün müalicə aparılmalıdır. Əgər qaraciyər istehsal elədiyi öd turşusu lazımı dərəcədə bağırsaqlara gedib sorulmursa, təbii ki, bağırsaqlarda, çünki o öd turşusunun tərkibində elə komponentlər var ki, həzmdə iştirak edir. Yəni. Və o olmadığı halda da həmin xəstələr əziyyət çəkir. Baxın, elə xəstələr var ki, öd kisəsi doludur daşına, amma o özündə heç bir narahatçılıq hiss eləmir. Elə xəstə var ki, bir dənə balaca daşı olur, pristupdan göyə çıxır. Bəli, o qədər əsəbi olur, tez-tez pristupları olur. Baxın, bunun orqanizmlə asılıdır hər bir şey. İnsanlar elə fikirləşir ki, əgər bugün mən mədə bağırsağı müalicə elədim, bugün qəbizliyi müalicə elədim, hər şey yaxşı olmalıdır. Amma öd kisəsinin funksiyasını heç nəzərə almır. Yəni. Qaraciyərin funksiyasını heç nəzərə almır. Burada paralel müalicə gedən, bizim xəstələrdə, məsələn, 10 gündən, 15 gündən gedən insanlar bir aydan sonra gələndə olur 5 gün, 3 gündən bir ucu normal vəziyyətə qayıtmağa çalışır. Bu xəstələrdə mən gördüyüm praktikadan danışıram. Çünki burada biz müalicəni hər tərəfli veririk və hər tərəfli yanaşırıq və tam təbii, heç bir kimyəvi qatqıdan istifadə etmirik. Nevroloji xəstələrin əksəriyyətində bu qəbizlik problemi daha qabarıqdır. Yəni. Çünki o, təbii ki, o dərmanlar, o medikamentoz müalicələr bağırsağın fəaliyyətində peristaltikanı zəiflədir və onlarda o sinir uclarını sakitləşdirdiyi üçün bəzi insanlarda qəbizlik daha çox olur. Ən çox, məsələn, toxunaq allergi xəstələri. Allergik reaksiyası olan xəstələrin əksəriyyətində qəbizlik var, parazit var və həzm sistemi yaxşı deyil. Öd kisəsinin funksiyası normal deyil. Məsələn, bir refluksu var. Bunların hamısı gələ hardan qaynaqlandı? Yenə bağırsaqlardan. Mədə bağırsaqdan. Doktor, bu allergik xəstəliklərin üzərində dayanaq, fasilə sonrası bunu biraz da danışaq. Çünki bununla bağlı mən də tez-tez məqalələr oxuyuram. Hətta Rusiyada mütəxəssislər dedilər ki, allergik reaksiyalar varsa bir mənalı olaraq bağırsaq işləmir. Bəli. Və qurd invaziyası araşdırılmalıdır. Hətta bunu bir mənalı deyirlər. Bu mövzuna davam edəcək fasiləmiz sonrası. Suallarınız varsa buyurun eşidək. Biz fasilədə də doktorumuzla müzakirə edirdik. Doktor, doğrudan o bağırsaq daşlarını danışaq zəhmət olmasa, hətta bildiyim qədərilə o zamanla apendisitə də gətirib çıxara bilir onun iltihabi xəstəliyinə. O apendisit dedi, çox xəstələr müraciət edir uşaqlar arasında. Bugün ona mən çox rast gəlirəm. Xəstələrdə kiçik yaşlı uşaqların əksəriyyətində deyirlər ki, apendisit. Apendisitin əsas göstəricisi də enterobiozlardır. Xırda bağırsaq qurtları. Çox xəstələr gəlir ki, leukocit normaldır, cərraha getdik, baxdırdıq, yoxladıq.
Deyirlər, apensit yoxdur, amma uşaq sağ tərəfdəki ağrıdan, sancıdan səhərəcə qıvrılır, qışqırır, ağlayır. Bunu nəyə görə deyirəm? Xırda bağırsaq qurtları, enterobiozlar həmin o kör bağırsaq dediyimiz hissədə yığılıb topalaşdıqda uşaqlarda bu sancı pristupları verə bilir. Və bu ədəbiyyatda da var, bu yəni helmetlərlə bağlı olan bütün tibb ədəbiyyatda bu göstəriş var. Baxın, orqanizmdə allergik həssaslığın artmasında təbii ki, bugün çiyələkdir, qida rasionu çox güclüdür, hamı meyvələrdir, hər şeydir. Adi, məsələn, çörəkdən, undan belə insan allergiya verə bilər. Bəli. Bunların hamısının elə bir yad cisimlər var ki, onlar orqanizmdə öz allergik reaksiyasını göstərir. Xəbər verir ki, mən sənə lazım deyiləm. Yəni, orqanizmdə o artıqlıq eləyə bilir. Biz çalışaq ki, allergik həssaslığın mədə, bağırsaq, öd qaraciyərdən gələn problemlərinə. Öd yolları öd axarında daşı olan, qatlaşmış çöküntülü ödü olan, kalsinatı olan insanların əksəriyyətində bu allergik həssaslıq arta bilir. Bu da ən çox yaşlı nəsildə görünür. Əgər öd yaxşı süzmürsə, həzm bayaq dediyimiz qəbizlik varsa, problem təbii ki, nə olacaq? Allergik həssaslıq artacaq. Olan insanlarda da onun kəskinləşmə, hətta refluks sözü allergik həssaslığın artmasına gətirib çıxarır. Bəzən o zobun özündən də allergiya, toksik zoblardan allergik həssaslığı arta bilir və allergiya belə insanlarda daha çox rast gəlinir. Öd kisəsində olan qatlaşmış çöküntülü öd gecə yaşlı nəsil arasında tutma şəkilli qaşınmalar verir. Sinir uclarını zədəliyir. Gecələr bu insanlarda və onlar onu qaşıdığı zaman dırnaq sıyrıntıları ilə yaralar əmələ gəlir ki, bu da get-gedə ekzema, ağır yaralara çevrilə bilir. Və insanlar, görürsən ki, məsələn, 30 yaşı var, 40 yaşı var, 50 yaşı var, 60 yaş, 80 yaşda gələndə dərisini həmişə göstərirlər ki, bizim dərimizdə belə tünd ləkələr var, mən daha çox narahat oluram gecə yatarkən, baxır dəridə heç nə yoxdur, amma qaşınır. Bəzən gəlirlər ki, mənim dərimdə qurt var. Bu psixoloji olaraq onları o qədər narahat edir ki, sinirini pozur və insanlarda elə bilir dərinin altında qarışqa kimi nəsə gəzir. Bunlarla biz hər gün rastlaşırıq. Bu cür xəstələr var. Amma onların müalicəsini aparan zaman tək dəridə deyil, mütləq daxili orqanlar müalicə almalıdır. Sinirlə də bağlı olur, sinir mənşəli də olur, neyrodermitlər də var. Təbii ki, bunların hamısını yenə də daxili problemlər nəzərə alınmalıdır. Doktor, bir də insanlarda ən çox rastlaşdığım hadisələrdən biri, dediyiniz kimi o sinir sistemi çox oyanıq olan insanlarda bəzən mədə bağırsağın da müalicəsi çox çətin gedir. Məsələn, adicə qastritlər olsun, xoralar olsun, mədədə sağalmırsa, adətən doktorlar paralelində sinir sakitləşdiricilər də yazır və mən insanlarda nəyi müşahidə eləmişəm? Sırf o dərmanları almırlar. Mən doktora mədə bağırsaq üçün müalicəyə getmişəm, sinirin nə aidiyyatı var? Baxın, bir xəstə gəlir, deyir ki, eyni, məsələn, qurt xəstəsidir. Eyni xəstədir gəlib. Biz, məsələn, bunun vəziyyətindən, bunun orqanizmindən, bunun göstərici, laborator göstəricilərindən fərqli olaraq buna bu müalicəni təyin eləmişik. Gedir qonşudan soruşur, deyir, yox, mənə bunu eləməyib, sənə bunu niyə eləyib, mənə niyə bunu elə... Baxın, hər orqanizmin öz reaksiyası var. Hər orqanizmdə gedən patologiyalar fərqli ola bilir. Onu da deyə bilər qurdu var, onu da deyə bilər qaraciyərim xəstədir. Amma orqanizmdən asılı olaraq, laborator göstəricilərdən asılı olaraq fərqli müalicələr təyin oluna bilər. Orada, məsələn, əgər bağırsaq normal işləyirsə, ona bağırsağına görə həkim təyinat vermir. Əgər birində xroniki qəbizliyi var, həddindən artıq qəbizliyi varsa, nə olsun qurdu var, nə olsun qaraciyər xəst. Burada uca fərqli müalicə gedə bilər. Yəni, bunu ona görə deyirəm ki, çox xəstələr olur ki, müraciət eləyir ki, qonşum getmişdi, onun da zobu var. Mənim də zobum var. Məndə niyə saçım tökülür, onunki tökülmür. Onun orqanizmindən səninki bir ola bilməz. Onun vitamin balansı normal ola bilər, onun mədə bağırsağı normal ola bilər, onun orqanizmi daha immun sistemi yaxşıdır, amma saçında tökülmə var başqa səbəbdən. Səndə isə tam fərqli olaraq tökülmə. Bir də saç müalicəsində, qara ciyərində, ödündə, mədə bağırsağında çox böyük rolu var saçda. Yəni, yerli istifadə etdiyimiz, istər şampunlar olsun, şampunlar, nə bilim, o müəyyən göstəricilər var ki, insanlar müəyyən serumlarda istifadə edirlər. Bunlar çox gözəl, istifadə eləmək olar.
sağlam saçlar üçün. Amma sənin daxili problemin varsa, bu saç daxili problemlə əlaqəli tökülürsə, sən onun elədiyi müalicəni eləməyəcəksən. Çünki o sənə xeyir eləməyəcək. Onun yuyucu vasitədən şampunu istifadə elədi, yaxşı oldusa, mən də aldım, istifadə elədim, məndə niyə yaxşı olmadı? Ona görə ki, sənin daxili orqanlarında gedən patologiya fərqlidir. Bütün xəstəliklərdə bir ay xəstə müalicə alan kimi istəyir sağalsın. Heç bir xəstəlik həkimlərlə biz dəfələrlə söhbət edirik. Qapıdan girən kimi, doktor qarantin verirsən, mən yaxşı olacam, məni boynuna götürürsən. Bu sözlər müasir devirdə tibb elminin bu cür inkişafı, insanlarda sovet psixologiyası çoxdur. Ən çox da yaşlı nəsildə. Bəli. Sovet psixologiyası çoxdur ki, mən gəldim həkimə, 3 dənə tabletka içəcəm, sağalacaq. Elə bir şey yoxdur. Bəli. Elə bir müalicə üsulu yoxdur. Müvəqqəti ağrı kəsicilər, müvəqqəti müalicə ilə yaxşı ola bilərsən. Liboy qarmanalini dərmanı başına çəkəcəksən, o dərmanları biz də bilirik. O mazları biz də bilirik. Bu cür xəstələr gəlir, məsələn, bunun saçında bu cür seyrəkli var. Burada tam hər tərəfli müalicə getməsə, burada effekt almaq mümkün deyil. Əgər bu xəstədə qaraciyər depo eləmirsə, vitamin balansı daimi aşağıdırsa, xəstə gəlir 3 ay, 5 ay dərman içir. Vitamin D içir, kalsi içir, nə? Amma analizə həmişə əskik çıxır. Niyə? Ona görə ki, lazım olan vitaminləri siz süni sürətdə alırsınız. Natural qəbul eləmədiyiniz üçün qaraciyər onu depo eləmir və sənə lazım olan vitaminlər orqanizmdə saçı qidalandırmırsa, təbii ki, o saç töküləcək. Bir ayada bunu eləmək mümkün deyil. Yəni, qaraciyərin funksiyası istər saçda, istər dəridə, istər mədə bağırsaqda, istər sinir sistemdə, hər bir şeydə önəmlidir. Elə xəstələr var ki, yuxudan duran zaman bayaq qeyd etdi. Köp olur, qaz olur, ürək bulanma olur, bayaq deyirəm, sağ qabırğa altı nahiyyədə sancı olur, qəbizlikdən əziyyət çəkir, həkimə gedir, üç dərman alır, deyir ki, mən sağalmadım. Həlbəttə sağalmazsan. Çünki sən müalicəni ardıcıl aparmalısan və düzgün müalicə sistemini həkim necə yazıbsa, onu o cür də qəbul eləməlisən. Məsələn, mən həkimlərə, məsələn, buradan səslənirəm ki, həkimlərimiz kiminsə reseptini görəndə, hər hansı, düzdür, mən çox reseptlə işləmirəm, resept yazmıram. Yəni, ümumiyyətlə, deyir, getdim o həkimə, dedi, bu nə resepti yazıb? Götürdü, başqasını yazdı. Baxanda görürsən, eyni başqa firmanın adınla yazılan dərmanlar. Təkib eyni. Amma mədə bağırsağa nə yazacaq? Eyni molekulu yazacaqdır. Bəli. Başqa şey yazası deyil ki. Yəni. Bu mədə bağırsaq müalicədirsə, buna mədə, sadəcə dərmanın adı dəyişə bilər. Amma xəstələr deyəndə mən deyirəm, bu çox gözəl müalicədir və həkim sənə lazım olanı yazıb. Get bunu elə, əgər sənə narahatçılıq olsa, təkrar nəsə narahat olsan, onda yaxınlaşarsan. Çox belə xəstələr gəlir. Yəni. Amma həkimin verdiyi təyinatı xəstə düzgün eləməlidir. Xəstə gəlir, bir aydır saç müalicəsi alır. Mənim deyir, saçım çıxmadı. Biraz da emosiya ilə gəlir. Baxıram ki, heç müalicəni də düzgün aparmıyor. Uşağa deyir, ged onu iç, ged bunu iç. Nəzarət eləmir. Heç yar-yarım çıxıb. Həlbəttə saç çıxmayacaq. Nə, heç bir aya, iki aya, üç aya, beş aya da alopeçalarda saçın müalicəsi ən çətin müalicədir, deyərdim. Bunlar insanlar elə fikirləşir ki, bəzən həkimə çatdım, tək bizdən getmir söhbət. Bütün həkimlərə gedən xəstələr belə bir fikirləri var ki, həkimə yaxınlaşdım, mənim mədə bağırsağım düzəlməlidir. Mədə bağırsağın düzəlmək üçün qaraciyərində müalicə olmalıdır, ödün də müalicə olmalıdır. Mədə bağırsaq sistemində müalicə olmalıdır ki, sən qəbizlikdən azad olasan. Və ən əsası doktor yediyinə, içdiyinə diqqət eləməlidir. Bəli, yemək, içməyi, qida rasionu çox önəmlidir. Bəli. Bugün keyfiyyətsiz qidalar çoxdur. Əgər sən bugün lazım olan qidanı qəbul eləmirsən, gününü fast food-dan keçirirsən, sağalmaq istəyirsən, mümkün deyil. Bəli. Orqanizmdə olan bir çox, məsələn, xəstələr var ki, qaraciyər ödü heç yadından çıxıb qəbizliyi var, qaşınması var, səpkisi var, ürək bulanması var, baş ağrısı var, həddindən artıq əsəb gərgindir, ya dəri problemi var. Psoriaz, məsələn, xəstələri müraciət eləyir çox. Qəbizliyi olan xəstədə dəri sağalması mümkün deyil. Müvəqqəti sağala bilir o xəstələr. Dəmirovların 188 növü var. Yəni. Dəmirovların növü çoxdur. İnsanlar fikirləşir ki, mən bu günləri bu mazı çəkəcəm, sağalacam. Əgər sənin qaraciyərində problem varsa, ödündə problem varsa, mədə bağırsaq sistemin normal fəaliyyəti yoxdursa, sənin dərinin sağalmağı mümkün deyil.
Dəridə olan çox, məsələn, dermatoloqlarımız var ki, bəzən xəstələrə deyir ki, ona ehtiyac yoxdur daxilə. Bu mazı çək düzələcək. Axı, düzəlmir bu xəstələr. Ona görə düzəlmir ki, ən azından bir probiotikləri vermək olar, işlədicini, bağırsaqları bir təmizləmək lazımdır. Və dəridə olan, orqanizmdə olan o toksik maddələr xaric olanda dəri də sakitləşir. Niyə biz elementar bir şey götürək? Bəli. Çiyələyi çox yeyirik, qızarırıq. Qoy yemədən qızar da. Qoy, niyə? Demək, bağırsaqlarda, orqanizmdə ona yaratdığı qıcıq, reaksiya bizə allergik həssaslıq verdi. Bəli. Demək, bizim həzimimizdən, bağırsaqlarımızdan hər şey sorulur. Təbii ki. Dəridə irsi xəstəliklər var, mən hamısını demirəm. Amma bəzən elə irsi xəstəliklər var ki, həqiqətən də çox önəmlidir ki, onlar hər tərəfli müalicə alsın. Doktor, bir də probiotik dediniz, məsələn, o mövzuda qatığı daha çox eşidirəm. Həqiqətən qatıq probiotika əvəz edə bilirmi? Yox, əvəz edə bilmir, baxır hansı situasiyada. Aha. Amma gündəlik orqanizmin saxlamaq üçün içmək olar və yemək qatıqdır, tvaroqdır, süddür. Bu məhsullar orqanizm üçün çox önəmlidir. Baxın, maqnidir, kalsidir, dəmirdir. Biz bunları analizdə qanda yoxluyuruq. Qanda yoxlanılan zaman biz görürük ki, hə, maqni yaxşıdır, kalsi yaxşıdır, dəmir yaxşıdır. Biz bundan qani oluruq. Amma unutmayaq ki, maqni, kalsi sümüklərdə də olur. Qanın göstərici tək yetərli deyil. Ona görə süni sürətdə deyil, qida rasionumuzda bu mineralları, bu vitaminləri ən çox da yaşlı nəsil almalıdır. Bağırsaqların, mədə bağırsağın sorulması, sorulma prosesinin normal olması sizin vitamin balansınızın normallaşması deməkdir. Onun normal fəaliyyətinin olması sənin orqanizminin sağlamlığı deməkdir. Mən bugün daha çox bağırsaqların üstündə niyə dayanıram? Çünki qaraciyərin, ödün funksiyası bağırsaqlarda çox böyük rolu var. Ona görə də bağırsaqların fəaliyyətinin normal olması üçün mütləq qaraciyəri, ödü nəzərə almaq lazımdır. Bax, biz deyirik ki, qida rasionumuz yaxşı olsun. Bax, yay ayıdır elə, quru meyvələr doludur. Tərkibində kali var. Kali aratat çoxdur. Ürəyin qidalanmasında bizə daha çox kali aratat lazımdır. Kişmişin tərkibində var. Bax, rayonlarda meyvələr bağlarda doludur. Mən o günü üzr istəyirəm, getmişəm. Quru meyvələri mən çox sevirəm və həmişə də onu istifadə edirəm. Getmişəm, qara gəvalını soruşuram, Kanadadan gəlib. Bugün Azərbaycanda yetərincə o quru meyvəni istehsal eləmək ən azından ailəniz üçün. Yəni, həm də qara gəvalı çox zəngindir Azərbaycanda ki, hər kəsin həyətində var. Nəyə görə mən Kanadadan gələn qara gəvalını almalıyam? Yəni? Nəyə görə, nə bilim, Özbəkistandan gələn əriyi almalıyam? Nəyə görə mən Türkiyədən gələn məsələn, çərəzləri almalıyam. Badam bugün bizim Azərbaycanda çox inkişaf eləyib. Bəli. Badam sahələri var, mən gedəndə baxıram, mən onu çox sevirəm. Çünki nəyə görə? O, təbii olduğu halda mənim öz ölkəmdə, öz torpağımda yetişən mənə daha keyfiyyətlidir. Mən yerli məhsulları daha çox sevirəm. Mən gedəndə badamı soruşuram ki, yerlidir ya xaricidir? Mənə yerli ver. Bəli, qoy, mən də həmişə biləyəm. Qoy görünüşü yaxşı olmasın. Amma yerli olsun. Mən də hər zaman yerli məhsul alıram. Həm iqtisadiyyətimizin inkişafı üçün, bəli, həm sağlamlığımız üçün öz dəyərlərimizi bilməliyik. Yəni. Öz dəyərlərimizi qiymətləndirməliyik. Qara gəvalıdır. Məsələn, ərikdir, qilasdır. O vaxt nənələrimizin torbaları olurdu. Bəli. O quru meyvələr orada olur. Bəli. Bugün parça kisələrdə. Bəli. Bəli. Aparatlar var. Bəli. Quruducu aparatlarımız var ki, o, ondan daha rahat quruda bilər, amma daha yaxşı olar ki, təbii qurulsun. Bəli, özünə. Evladlarınız üçün ən azından bu quru meyvələri daha çox istifadə edin. Gedirsən, məsələn, Viraşpironu verəndə, şey, adını da çəkməyim, sidikovucuları içəndə mütləq yanında kali aratat olmalıdır. Kali aratat da ki, sidikovucuda çox içən insanlarda orqanizmdə əsmə ola bilər, ürəkdə zəifləmə ola bilər, sidikovucu çox içər, böyrək xəstələrinə bunu daha çox səslənirəm. Kali aratat sənin quru meyvələrindir. Sən onu tabletka alında içdiyinə, onlardan gündəlik istifadə eləsən, o balansın normal olur. Yəni, bunları niyə deyirəm?
ən elementar sadə əlimizdə olanların qiymətini bilmirik. Yəni. Ancaq iynə, dərman, tablet qabları daha çox sevirik. Bəli. Təbii vasitələrin ən önəmlisi odur ki, bizim orqanizmimizdə depo olur. Doktor, elə onu deyəcəydim sizə ki, məsələn, qaraciyərdə müalicə alan insanlara doktor deyəndə ki, burada sənin pəhrizin müalicədən daha önəmlidir. İnsanlar bunu qulaq ardına vururlar. Bəli ki, necə yəni qidalanmaqla hər şey düzələcək? Bəzən hətta inanın hepatolog həkimlər deyir ki, qaraciyərin elə bir vəziyyəti olur ki, biz onu deyir adicə pəhrizlə də yoluna qoya bilirik. Təbii ki, bunu da bunu siz də deyirsiniz həmişə. Ki, qidalanmanıza diqqət eləyin. Məsələn, görsən, əksər insanlarda bugün pi distrofiyası var. Bəli. Məsələn, gedirsən ultrasəs müayinəsi zamanı, bu pi distrofiyası o qədər də asan müalicə olunmur və o qədər də üstündən keçilə biləcək bir şeydir. Onlar get-gedə fibrozlaşmaya gətirir, fibrozlaşmadan sonra da hətta serroza da gətirə bilir. Ona görə qaraciyərdə pi infiltrasiyası, pi distrofiyası varsa, mütləq həmi natural qidalarla, həmi gəzintilərlə, mütləq hərəkətsiz insanlar bugün çoxdur. Bizim yaşlı nəsil mən həmişə deyirəm, bəlkə də xoşlarına gəlmir. Çox hərəkətsizdir. Bütün gün evdə oturmaqla o divanın üstündə hara çatırlar, otururlar. Hərəkət olmayan orqanizmdə qan devranı da pozulur, baş ağrıları da olacaq, orqanizmdə bağırsaqların da peristaltikası zəifləyəcək, hərəkətsiz insanlarda nə olacaq? Xəstəlik olacaq, durğunluq təbii olacaq. Ki, bəli. Ödün funksiyası pozulur, durğunluq yaranır. Doktor, məhz buna görə cərrahiyyə tip buna çalışmadı mı ki, insanları dərhal ayağa qaldırsın? Çünki vaxtilə yatan insanlar daha çox dünyasını dəyişirdilər, yatağa məhkum olan bəli. İnsanlar. Bugün tip maksimum insanı qaldırmağa, ayağa bəli. Qaldırmağa çalışır. Qan devranı, hərəkət bu önəmlidir. Bəli. Bağırsaqların fəaliyyətində də, ödün fəaliyyətində də, ürək qandamar sistemində də bəzən xəstələr deyir ki, məndə stent var. Yəni, çox hərəkət eləmək. Heç vaxt, ümumiyyətlə gedəndə, gəzintilərə insan özünü yormamalıdır. Bəli. Onu fasilələrlə. Məsələn, bizdə diz oynağının, qığırdağın yiyilməsi daha çoxdur. Azərbaycanda, bəli. Məsələn, mən Türkiyədə olan konferanslarda, yəni getdiyimiz xarici ölkələrdə, insan yürüş deyərək həddindən artıq kilometrajlarla yol yerimək bu sağlamlıq deyil. Bəli. Bu qığırdağı da qorumaqla, fasilələrlə normal olaraq yürüşlər olmalıdır. Təbii ki, insanlar bəzən elə fikirləşir ki, mən günlərlə mən hərəkət eləyəcəm, neçə saatlən ayaq üstə gəzməliyəm, bu mənim sağlamlıqdır, sağlamlıqdır qan devranı üçün, amma diz oynaqlarında qığırdaqların yiyilməsinə gətirib çıxar. Ona görə fasilələrlə və düzgün olmalıdır. Yaşlı nəsil hərəkət eləmirsən, addım-addım. Mən Sovetlər devrində anamız həmişə Kislovodskaya gedərdi. Bəli, sanatoriyalar. Orada Kislovodskada, məsələn, gedən zaman, düzü biz uşaq idik, amma bugünkü günü mənim yadımdadır ki, orada marşrutlar var idi. Marşrut bəli, gəzinti. Nədir? Gəzintilərin fasiləli gəzintilər var idi. Bəli. Məsələn, deyirdi, bugün 5 ağac o şam ağacına qədər getməlisən. 5 gündən sonra, məsələn, 3 gün, 5 gün o şam ağacına qədər gedirdi. Sonra ondan sonra gedirdi biraz daha i̇rəli. Çox irəli. Oksigen ən çox bol olur şam ağacları olan yerdə. Bəli. Gözəl parklarımız var, gözəl istirahət mərkəzlərimiz var. Yaşlı nəsil ən çox lazımdır ki, bu hərəkətləri eləmək. Onsuz da cavanlar aktivdir, hərəkətdədir. Fasiləli gedən zaman qaraciyərin fəaliyyətinə də təsir eləyir. Ödün də, mədə bağırsağın, həzm sisteminin, sinirlərin sakitləşməsində hər şey dərman, dərman, dərman deyərək biz yanaşma özümüzü məhv eləməməliyik. Yəni, təbii vasitələrin, mən fitoterapevtlər ictimai birliyi olaraq təbii vasitələrə daha çox önəm verirəm. Və bugün buradan da səslənirəm ki, bugün Yaşıl Dünya naminə ən gözəl, uğurlu bir ildir və o yaşıllıqları, o təbiəti də qorumağa çalışmalıyıq. Çünki insan orqanizmi üçün lazım olan oksigen, qida, hər bir şey təbiətdən gəlir. Ona görə insanlar qaraciyər, öd, mədə, bağırsaq, həzm sistemi deyəndə birinci hərəkəti nəzərdə tutmalıdır, qida rasionunu nəzərdə tutmalıdır, düzgün və keyfiyyətli qidaya üstünlük verməlidir. Bəli. Səhər yuxudan tez dura bilərsən, amma axşam tez yatmalısan. Bu şeylər var, amma ki,
insanlar deyə əməl eləyirmi, eləmir. Doktor, sizə təşəkkür edirik. Çox sağ olun gəldiyiniz üçün. Bu arada izləyicilərimizə demək istəyirəm ki, Nərgiz Klinikası Bakıda yalnız bir ünvanda fəaliyyət göstərir. Sabit Rəhmanda yerləşir. Köhnə TİQDK-nın yanında bölgələrdə filialları yoxdur. Doktorumuzun bölgələrə səfərləri olduğu zaman isə efirlərimizdən Qubaya sizə səfərimiz olacaq indi. Növbədə Quba var və bununla da bağlı efirlərdən məlumat verəcəyik. Elə Nərgiz Klinikasının səhifəsini izləyərək də o anonsları səhifədə görə bilərsiniz. Sonda geyimim üçün təşəkkür edirəm sənin butik VIP-yə. Fatima xanım, çox sağ olun. Yenə də gözəl kolleksiyalar var. Bir-birindən gözəl, romantik donlar gətirib Fatima xanım. Və böyük ölçü geyim axtaran xanımlarımız da Fatima xanımın gətirdiyi geyimlərdən əldə edə bilərlər. Parçaları çox keyfiyyətlidir. Bizim xanımlarımız parçanın keyfiyyətinə çox önəm verirlər. Özünüzə yaxşı baxın deyirik. Biz ayrılan zaman yekunlaşdı. Bugün də qaraciyərimizi və həzm sistemimizi müzakirə eləyirdik. Doktorların dediyinə əməl etməyi unutmayın. Sağ olun, doktor. Təşəkkür. Sağ olun.